ve onun atası, emirleri onu götürüblər, onu yuvlar özleri elleriyle. O kesillerin sayını da görüblər. Vurulan ağır zərbələrin de sayı. Təxminən 7-8 ağır zərbə olub, bıçaq zərbəsi. Yerdə qalan kesiller olub, bıçaq kesilleri. Vəhşicəsinə qətlə getirib. Sən tanınmış hüquqşünas, tanınmış, tanınan vəkilsən. Azərbaycan xalqı səni tanıyır. Səni efirlərdə də görmüşük. Sən necə yalan danışa bilərsən? Sən necə bu xalqdan utanmırsan? Sən analardan utanmırsan? Sən yalan danışandan sonra yerdəki adi qınəsin? Adi insanlar, sadə insanlar nələr bilsin? Sən bizə nümunə olmalısan, hə? Demək, dövlət səni o cani için seçib, belə bir qanun qayda varmış. Struktur belədir, onun da müdafiə edən olmalıymış. Ən qatı caninin də. Sən bu yalanı deyərkən bir vicdan, neyik vicdan deyilə şey kənara qoyduq səndə yoxdur. Ki o qatı caninin hakim vəkilliyini edirsən. Bəs o yalan, o yalan bizi elə hiddətləndirdi. O yalanını geri, o yalanını geri çəksin. İmkan vermirlər ki ana hirsini töksün. Bir şeyler desin, Ruslana bir şey, hiçbir şey. Ruslan göydən zərbinlə düşür. Ama Turan adi bir ailenin uşağıdır. Kasıbla varlı söhbəti. Çünkü onların her cür imkanı var, atasının her cür imkanı var. O əzizlənməlidir, o cezaevinde de əzizlənəcək. Biz elə o qorxuyla yaşayırıq ki, onu orada bəsləyicilər. Dəfələrlə görmüşük, Ruslan yumurta kimidir, yanaqları qıpqırmızı, filmin istirişkada. Gəlib yanım. Biz bunu açıq aşkar görürük bu yalanları. Və axırıncı dəfə keçən məhkəmədə Adəm Məmmədovun o yalanı bizim hamımızı hiddətləndirdi. Sən necə dövlət adamısan? Sən necə hüquqşünassan? Sən necə Bakı dövləti qutarıb diplom almışsan? Hə? Belə işləmək üçün, xaincəsini işləmək üçün. Sənə ağır olsun. Aldığın diplom da sənə ağır olsun. Sənin o qazandığın Turanın üzərindən qalı bahasına kazandığın kul da sənə haram olsun. İnşallah orada meydin çıxar. Günüzü görməyəsən səni. Biz bununla qəti razı deyilik. Biz sesimizi yine ucaldacağız. Hara lazım da ona gedəcək. 19 yıl ona büyük mükafatdır. En ağır ceza verilməliydi. Ömürlük verilməliydi. 20 demişlerse 20'de durmalıydılar. Bir gün ona indirim eləməməliydilər. Bir gün de onun için çoxdur. O ona büyük hediye olar. O buna layık değil. O türmeli de orada. Biz onun yaşamasını istemirik. Bak bu analar istemirik. Gebersin orada. Bizim ahımız tutacak onu. İnşallah. Ama yerde kalanla Adem Məmmədova da ağır olsun. Haram olsun. Haram olsun. O kazandığı pulu sağ yemesin.